Hoş gördüğünüz izleyiciler, 24 dakikalı programımız yine de efirdedir. Bir neçə gün öncə Azərbaycanın tanınmış siyasi simalarını olan Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu artıq neçənci dəfə olaraq həbs edildi və dünən Nizami rayon məhkəməsinin qərarı haqqında 3 aylıq həbs qəti imkan tədbiri seçildi. Dünyanın koronavirusla mübarizə apardığı bir dönəmdə bir də ölkəmizdə bu halın yaşanması gerçəkdən hamımızı üzdü və gerçəkdən bir şok effekti yarattı. Niyə məhz Tofiq Yaqublu bayram günləri, Novruz günlərində şərlənərək həbs olundu? Bunun mahiyyəti nədir? Hakimiyyət bununla hansı mesajı vermək istəyir? Bütün bu suallara cavab verməkdən ötürü tanınmış hüquqşünas Namizəd Səfərov bugünkü verilişimizə dəvət etmiş. Namizəd bəy, xoş gördük. Çox sağ olun, xoş gördük. Tamaşaçıları da, izləyicilərimizi salamlayıram. Təşəkkürlər Namizəd bəy. Namizəd bəy, Tofiq bəyin tutulması, əlbəttə Tofiq bəydən başqa dünən aldığı məlumata görə Cəlilabadda da bir cəbhə fəalını səhvləmiş. Ondan biraz əvvəl, bir neçə gün əvvəl tutmuşlar. Sonra dünən başqa bir Hüseyin bəyin bir mesajını oxudum ki, onda yol polisləri saxlayıb ağıllı ol diye mesaj veriblər və bu ağıllı ol mesajını hər həbs edilən belə siyasi fəallara tətbiq edirlər sanki. Bu ağıllı ol mesajı nədən ibarətdir? Bunun mahiyyəti nədir? Niyə görə bayram günlərində özəlliklə bəşəriyyətin ağır bir dönəm yaşadığını, koronavirus kimi dəhşətli bir virusla mübarizə yaşadığı bir dönəmdə bunun mahiyyəti nəyə görədir? Nə baş verirlər ölkədə? Ölkəmizdə ümumiyyətlə siyasi xəritəsi bəllidir və bu bugünün, dünənin yeniliyi deyil. Artıq uzun illərdir ki, yəni belə baxanda 25-27 ildir ki, eyni dönəm davam edir. İnsanlar siyasi motivlərlə, siyasi məfkürəsinə görə təqib olunurlar. Sizin bilavasitə sualınıza gəldikdə deyə bilərəm ki, ağıllı ol o mənanı verir ki, hakimiyyət öz opponentlərinə qarşı bu fikri yürüdərkən demək istəyir ki, bizi tənqid eləmə, biz ölkəni çapıb talayaq, ölkə sərvətlərini oğurlayaq, siz isə susub və onu müşayiət eləyin. Ağıllı ol demək bu baxıma gəlib çıxır. Ancaq ki, gördüyünüz kimi heç də onların dediyi o dırnaq arası dedikləri formada ağıllı olmur. O cümlədən də Tofiq Yaqublu. İndi əslində qalanda mən bugün sizin studiyaza dəvət olunarkən ilk növbədə bir hüquqşünas kimin Tofiq bəyə qarşı irəli sürülmüş ittihamın hüquqi mahiyyətindən danışmalıyam. Şübhəsiz. Məsələn ondadır ki, bu ölkədə artıq hüquq bir ikinci dərəcəlidir yox, sonuncu bir mahiyyət kəsb eləyən bir məsələyə çevrilibdir. Hüquqdan danışanda bəzən oponentlər insanların gülməyə gəlir. Bugün Tofiq bəyə qarşı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə ittiham irəli sürülübdür. Xuliqanlıq. Bu da xuliqanlıq deməkdir. Xuliqanlıq, bilirsiniz, hətta mən deyərdim ki, bugünkü gün bizim ölkəmizdə xuliqanlıq adlana biləcək bir cinayətin ümumiyyətlə törədilməsi üçün imkan da mövcud deyil. Koronavirus deyilən bir kabus bütün dünyanı dolanır. Ölkədə tədbirlər görülür, yəni ictimai yer demək olar ki, yoxdur. Teatrlar, kinoteatrlar, restoranlar işləmir, Şadlıq Sarayında toylar olmur, ictimaiyyət bir yerə yığılmır. Deməli, hüquqşünaslar məni çox gözəl başa düşərlər. Bugünkü gün xuliqanlıq cinayətinin törədilməsi üçün şərait də yoxdur. İkinci bir tərəfdə yoxdur. İctimai yerdə, xuliqanlıq ilk növbədə şəxsin ictimai yerdə qaydaları, ictimai qaydaları pozması deməkdir. Özdə elə belə pozması yox, yəni qərəzli formada pozması deməkdir. Tofiq bəyə qarşı irəli sürülən ittiham isə xuliqanlıq cinayətinin daha ağır formasıdır. Yəni güya iddia olunur ki, Tofiq bəy silah və ya bu kimin demək istifadə oluna bilən alətlərdən istifadə etməklə xuliqanlıq törədibdir. Doğrudan da hamı yaxşı bilir ki, Tofiq bəyin Yaqublunun xarakterinə açıq bəlli olan insanlar bilirlər ki, olduqca mədəni bir insandır. Onun ümumiyyətlə xuliqanlıq cinayətində ittiham edilməsinin özü absurddur. İkinci bir tərəfdən, yəqin dünya tarixində olmayıbdır ki, xuliqanlıq cinayətini törədən bir şəxs telefonla polisə zəng eləyib, mən burada cinayət törədirəm, xuliqanlıq edirəm, gəlin məni tut deməz. Mən yenə də deyirəm, bir hüquqşünas kimi baş vermiş hadisənin mahiyyətini burada geniş şərh edib sizi yormaq istəmirəm.
Mən on Tofiq bəyin həyat yoldaşı ilə bu baş verən hadisə barədə qısaca da olaraq söhbət eləmişəm və məlum olub ki, qısaca olaraq sizin də nəzərinizə çatdırım ki, Tofiq bəy öz yoldaşı ilə 8-ci kilometr qəsəbəsində yerləşən bazara gəliblər. Maşını parkovka eləyibdi, saxlayıbdı, özü də oturubdu maşının içində, telefonla yəqin sosial şəbəkədə yazıb pozurmuş. Yoldaşı da düşüb bazara giribdi. Bu zaman təsadüfən ya düşünülmüş şəkildə bir maşın Tofiq bəyə dayandığı yerdə arxadan vurubdur. Və bundan sonra da Tofiq bəy özü də sosial şəbəkədə yazdığı asılışı, bəli, bildirdi ki, mən hiss edirəm ki, burada mənə qarşı təxribat törədilir və ona görə də əvvəldən məlumat verirəm. Götürüb polisə də zəng eləyibdir, polisin də durub gəliblər. Tofiq bəyin həyat yoldaşı mənə bildirdi ki, o qadının ki, yəni, ərarvat ki, o qəzada iştirak eləyiblər, o qadının orada törətdiyi xülyanlığın ümumiyyətlə tayı bərabəri olmayıbdır. Yəni, deyir, qadın elə cəmiyyətə qarşı hörmətsizlik ifadə edən ifadələr işlədirmiş ki, yəni, əslində, xülyanlıq törədirmiş, bazarın yaxınlığında söhüşlər, deyir, söhüşün biri bir köpəyə idi. Qadın, qadına yaraşmayan, demək, çox ağır söhüşlər istəyir. Burada bir şeydən bir paradoksallıq yaranır. Yəni, Tofiq bəy maşında oturduğu yerdə vurulur. Qarşı tərəf xülyanlıq eləyir. Xülyanlıq eləyir, bəli. Tofiq bəy polisə zəy vurur, arayır, polis gəlir, amma Tofiq bəy haqqında cinayət işi açıldı, xülyanlıqla bağlı. Bilirsiniz, əslində hüququn dəfinidir bu. Siz deyirsiniz, o mənada mən məsələnin hüquqi tərəflərinə toxunmağı ümumiyyətlə biraz da yersiz hesab eləyirəm. Namizəd bəy, hüquqi tərəfinə toxunacaqdıq. Yəni təbii ki, burada hüquqdan söhbət gedə bilməz. Yəni bunun sifarişi siyasidirsə, təbii ki, mən tərəfsiz də buna yanaşa bilmirəm əslində. Əgər sifariş budursa, siyasidirsə, deməli bunun hüquqi tərəfi yoxdur. Yoxdur, bəli. Gerçəkdən belədir. Ona görə dünən onun məhkəməsinə də məhkəməsində baş verənləri də nəzərə alsaq. Mən də iştirak elədim orada. Siz də, mən də getdim, amma biraz uzandım. Mən işte, ona görə iştirak eləyə bilmədim. Yəni, reallığı görmək istəyirdim. Əslində, məhkəmədə yox. Məhkəmə onsuz da bizim ölkədə çoxdandır ki, qapalı keçirilir. Daxildə nə baş verdiyini onsuz da cəmiyyət görə bilmir. Sadəcə olaraq məhkəmənin kənarında, həyətində durub, biraz da kənarında baş verən hadisələri izləyirdik. Hadisənin ümumiyyətlə mahiyyəti haqqında da elə Tofiq bəyin kürəkəni Seymur bəylə söhbət elədiyi o danışdı. Elə həmin anlardan az sonra məhkəmə prosesi keçirilib. Kanalın əməkdaşı orada olub, çəkib. Gəlin həmin o sujeti izləyək, ondan sonra söhbətimizi davam etdirək. Tofiq bəy, elçinsiz heç nə deməyin, elçini çağırın. Vəkili danışma heç nə. Tofiq bəy, elçinsiz heç nə danışma. Davalı keçsin, tarımar olsun yurtları, evlər eşitlər. Həm vuruldu, həm gəlsin maşınımızı vursun, həm də elə bir beynəlxalq cinayətkar aparırlar. Zərir qalmışlar. Maşını yaxşı vurmuşlar. Qarabağ doğuşu döyüşürsünüz, elə mi? Necə olacaq? Ən yüksək səviyyədə vicdansız. Yox, adamı vəkillə təmin eləmək lazım. Bizi vəkillə təmin elə bilirik. Bizi nə ilə qorxudursunuz? Canımızla? Belə şey olar. Bu ölkədə, bu ölkədə kimləsə qorxan ən əxlaqçıq adamdır. Bıraxın vəkillə. Belə şey eləməz, olmaz. Siz o aparatda nə istifa vermişsiniz? Nə üçün lazımdır o aparat, ombudsman aparatı? Yaxşı baxın, Elçin Sadıqov burada bizim aramızda, adam orada olmalıdır, sanki. Deyir, 5-10 dəqiqə təmin edəcəyik, görək də. Kimlə danışdırsın bəy? Mən də ombudsman aparatından danışdım. Rayon prokuroruna da zəng edirəm, telefonuna cavab vermir. Bilir ki, yəqin buradayım ona görə. Yəni, açıq-açıq müdafiə hüququnu pozulur. Əziz izləyicilər, verilişimiz davam edir. Verilişimizin bugünkü qonağı siyasi məhbusların hüquqları müdafiə mərkəzinin üzvü, hüquqşünas Namizəd Səfərov. Namizəd bəy,
Tofiq bəyin görünən budur ki, məhkəmə prosesində də prosedur xətalarına yol verilib. Belə deyilmi? Bəli. Mən istərdim bunu sizdən eşidək bir professional hüquq sahibi. Demək, bildiyiniz kimi, dünən Nizami rayon məhkəməsi Tofiq bəy barəsində 3 aylıq həbs qəti imkan tədbiri tətbiq etdi və o Şüvalan 3 saylı istintaq tədbirxanasına yollandı. Bundan öncə, yəni hadisə baş verən günü Tofiq bəyi gətirmişlər Nizami rayon polis idarəsinə. Mən də sosial şəbəkədən bu barədə məlumat toplayıb hadisə yerinə gəldim, yəni Nizami rayon polis idarəsinin qarşısına. Çox qəribədir ki, demək, polis idarəsi xüsusi təyinatlı polis dəstələri tərəfindən, polis alayı tərəfindən tam demək, əhatiyə alınmışdı. Bir nəfər də olsun yaxına buraxılmırdı, heç kimə heç bir məlumat verilmirdi. Bir az keçmişsə, onun demək, vəkili ilə, Elçin bəylə müqavilə bağlanmışdı və Elçin orderi ilə hadisə yerinə gəldi ki, yəni əgər hər hansı bir şəxsə qarşı izahat alınırsa, onun barəsində cinayət işi qalınıb, dindirilir, qaldırılıb, dindirilirsə, onun vəkili istintaqa buraxılmalıdır. Yəni ilk olaraq pozğunluq artıq burada baş verdi. Elçin bəy istintaqa buraxılmadı. Hələ bu qalsın bir tərəfdə, müstəntiq bütün istintaq hərəkətlərini aparandan sonra aradan da çıxdı və vəkilin onunla görüşməsi mümkün olmadı. Ertəsi gündə, bütün gün ərzində onun vəkili ilə görüşməsinə imkan verilmədi. Yalnız Tofiq bəy prokurorluğa gətirilərkən ona dövlət tərəfindən bir vəkil də təyin olunmuşdu, hansı ki Tofiq bəy o vəkildən imtina ilə etdiyinə baxmayaraq, İsrarla istəyirdilər ki, Tofiq bəyinin hüquqlarını həmən təyin olunmuş vəkil yerinə yetirsin. Sonda Elçin bəyin, yəni onun əsas vəkilinin məhkəmədə iştirakı təmin olundu. Heç bir araşdırma aparılmadan, yəni məntiqsizlikdir, hüquq qoyaq bir tərəfə, məntiqsizlikdir ki, ona qarşı verilən o ittihamın heç bir əsası yoxdur. Siz dediyiniz kimi, onun maşını vurulur, ona qarşı hücum edilir, orada onun ünvanına söyüşlər yağdırılır o ailə üzvü qadın kişi tərəfindən. Tofiq bəyin özü polisə zəng edərək maşını da bağlayır ki, ona qarşı hücum davam etdirilməsin. Polis gəlir, cinayət işi qaldırırlar, bütün istiqamətdə Tofiq bəyin əleyhinə yönəldirlər. Burada maraqlı bir şey, deməli, nüans var. Namizəd bəy, Tofiq bəy polisə zəng vurmasaydı və polis gəlməsəydi, orada nələr baş verə bilərdi? Bax, bunun məsuliyyətini istəyirəm ki, biz araşdıraq və məsələn, orada qadının o həddindən artıq agresiv davranışı müqabili nələr baş verə bilər? Bir sürü, mən əslində böyünün əmin deyiləm ki, ora polis yalnız Tofiq bəyin zəngindən sonra gəlinibdir. Mən hesab edirəm ki, həmən hadisə təxribat kimi əvvəldən planlaşdırılıbdır. Çünki bilirsiniz, gəlin bir neçə gün önə qayıdaq. Yadınızdadırsa, mart ayının əvvəllərində, fevralın axırında, mart ayının əvvəlində dövlət tərəfindən güya siyasi partiyalara dialoq təklifi irəli sürüldü və bir neçə dənə də partiyanın nümayəndələri prezident aparatında şöbə müdürü ilə görüşdülər. Mən o zamanda qəti olaraq fikirləşdim ki, hakimiyyətin mahiyyətini tam dərindən bilən bir adam kimin bu dialoq təklifinin yalan olduğunu, blef olduğunu mən dəfələrlə yazmışam, sosial şəbəkələrdə yazmışam. Ancaq buna baxmayaraq, bəzi siyasi partiyaların sədrləri həmən görüşdə getdilər. Sonradan aradan bir az keçmiş, yəni dövlət tərəfindən siyasi dialoq, qarşı dialoq təklifi edilən bir dövlət tərəfinin, dövlətin başçısı çıxış edərək, demək ki, Novruz bayramı münasibətlə xalqa müraciətində müxalifəti düşmən adlandırdı. Yəni paradoksallıq. Paradoksallanır. Artıq buradan bir elə bir şey cəmiyyətə bir ötürülmüşdü ki, bu dialoq təklifi əslində heç bir əhəmiyyət kəsb eləməyən blefdir, cəmiyyətən, ictimaiyyətə yönəldilibdir. Əslində isə hakimiyyətin bugünkü çətin günlərdən istifadə edib müxalifətə qarşı əvvəldən indiyə kimi törətdiyi əməlləri, repressiyaların daha ağırlaşdırılmalı idi. Və sırağa gün, dünən ya sırağa gün Nazirlər Kabinetinin baş nazirin müavini Əli Əhmədov öz çıxışında dedi ki, bizim bugünkü gün əsas fəaliyyətimiz koronavirusa qarşı deyil, İki bizim virusumuz mövcuddur. Bunun biri koronavirusdursa, digəri də müxalifətdir. Əgər başnazirin müavini Əli Əhmədov publik qaydada, cəmiyyət qarşısında çıxışında müxalifəti virus adlandırırsa,
Yəni müxalifət nümayəndələrinə, Tofiq Bəkimin fəal müxalifət nümayəndələrinə qarşı törədilən bu hərəkəti mən sırf siyasi adlı hesab edirəm. Yəni özündən doğmamışdı, əvvəldən planlaşdırılmış bir mən aksiya hesab edirəm. Gerçəkdən üzücüdür. Namizəd bəy maraqlıdır. Hakimiyyət tərəfindən dialoq təklif olunan partiyalar əksəriyyəti gediblər mənim bildiyim qədər. Getməyənlər Müsavat partiyasıdır. O da öz qərargahına dəvət edib. Və bir də Azərbaycan Xalq Cəbhəsi partiyasıdır. Tofiq bəy bunların heç birisinin sədri deyil. Elə deyilmi? Bəli. Yəni nə AXCP-nin üzvüdür, Milli Şuranın üzvüdür, AXCP-nin də təmsil olunduq, amma Müsavat partiyasının da üzvüdür. Niyə görə məhz bu partiya sədrləri getməyə o partiyanın, məsələn Müsavat partiyasının üzvü buna cavabdeh olmalıdır. Məsələn obyekt olaraq bəli. Mən ona siz necə dəyərləndirirsiniz? Tofiq bəy cəmiyyətdə insanlar yaxşı tanıyırlar. O öz fəallığı, aktivliyi ilə digər siyasi xadimlərdən fərqlənir. O, deyim ki, o bayaq siz biz verilişə başlayarkən dediyiniz o söz var ya, ağıllı olun. Bəli. Bu heç vaxt bu ağıllı olun təkliflərinə ram olan bir şəxs deyil. O öz addımlarında da daim digər partiya sədrlərindən də fərqli olaraq çox sərt fikirlər hakimiyyətin əleyhinə söylüyür. Yəni olanı söylüyür. Hakimiyyətin mahiyyətini o bilir, hakimiyyətin, şəxsən mən də elə fikirləşirəm ki, bu hakimiyyət hər hansı bir barışıq təklifi və yaxud da ki, cəmiyyətdə dialoq, bundan sonra güya islahatlar barədə cəmiyyətə atırdığı mesajların heç bir həqiqətə uyğun deyil. Tofiq bəy də bunları sərt şəkildə tənqid edirdi, adı ilə, bir neçə çıxışlarında da dövlət başçısının bilavasitə adını çəkməklə tənqid edirdi. Dövlət hakimiyyət orqanları da bunu qəbul etmirlər. Yəqin göstəriş verdilər ki, bunu biz yazıda ki, bu yaxınlarda həbsdən çıxıbdı. Siyasi dustaq kimi 4 ilə yaxın yatmışdı. Ondan sonra da 2 ay həbsdə yatdı. İndi yenidən yəni göstəriş verdilər ki, bu adamı salın türməyə və inzibati orqanlarda əmri alan kimin onu yerinə yetirdilər. O cümlədən polis orqanlarında, prokurorluqda, məhkəmə, bunların da ki, müstəqilliyindən danışmaq belə yersizdir. Namizəd bəy, sizcə bu tendensiya fəal siyasi müxalif nümayəndələrə qarşı davam edə bilərmi ülkədə? Məsələn, Tofiq bəyin timsalında. Fikirləşirəm ki, bəli, dövlət başçısının, sonra baş nazirin müavininin o aqressiv çıxışlarından sonra bu cür həbsləri, yəni də siyasi həbslər gündəmdə olacaqdır. Aydındır. Belə bir kanal 13 olaraq internet sorğusu keçirmişik. Artıq bir neçə gündür ki, bu internet sorğusu davam edir. Mən istərdim ki, o internet sorğusunu diqqətinizə çatdırım. Bəşəriyyət koronavirusla ağır mübarizə dönəmi yaşayır. Təəssüf ki, Azərbaycan da bəlayla üz-üzədir. Belə bir durumda siyasi düşüncəsinə görə kimin həbs olunması nə dərəcədə doğrudur? Deməli, 2000 civarında, deməli, dünəndən bizim, deməli, Pardonu, sorğunun nəticəsi 2000 civarında deməli, iştirak eləyən olub burada. 7% deyir ki, məncə həbs edilməsə daha yaxşı olardı. 5% deyir ki, olmaz, amma bu dönəmdə siyasi fikirləri saxlamaq lazımdır. Heç bir dönəmdə siyasi düşüncəyə görə həbs yol verilməzdir deyən 78%. Onlar belə dönəmlərdə həbsdə ictimai nizamı bərpa etmək lazımdır. 3%. Mənə maraqlı deyil. Kim həbs edilib, nəyə görə həbs edilib? Bu da 6%. Bu da təbii ki, Azərbaycan reallığında da siyasətə və ölkənin gündəminə maraq göstərmir. Nə dərəcədə burada 78% həbs yol verilməzdir deyir. Realdır. Mən o sorğuda iştirak etməsəm də mən də o 78%-in tərkibindəyəm. Çünki hesab edirəm ki, siyasi məfkurəsinə görə, siyasi mövqeyinə görə insanların həbs olunması heç bir halda haqq qazandırıla bilməz. İstəyir epidemiya olsun, istəyir müharibə olsun. Biz daimi hakimiyyəti tənqid edirik ki, hakimiyyət hətta ölkənin müharibə vəziyyətində olduğu bir şəraitdə Müdafiə Nazirliyindən ayrılmış vəsaitləri də oğurlayıb. Bizim əlimizdə külli miqdarda belə məlumatlar var. Ondan başqa hamımızın daimi təkrar etdiyi belə bir fakt da mövcuddur ki, hakimiyyət ölkədən 14 milyard manat faktiki beynəlxalq bank vasitəsilə offshore firmalara pul keçiribdir. Deməli, əgər biz bunu deyiriksə, koronavirus və yaxud da hər hansı bir epidemiya xəstəliyi dövründə bunları demək olmaz, hakimiyyət həmin əməllərini davam elətdirməlidir. Yəni, bir daha deyirəm ki, heç bir halda baş verən hadisələrə bu və ya başqa
vəziyyətə görə toxunma söhbəti dövlətinə haqq qazandırmaq mümkün deyil. Müxalifət hər vaxt şəraitdən asılı olmayaraq, aparılan müharibə şəraitindən asılı olmayaraq, hakimiyyət tərəfindən yol verilən cinayət əməllərini deyib və deyəcəkdir. Aydındır. Verişimizin sonuna yaxınlaşırıq, Namizəd bəy. Mən bir daha Tofiq Yağoğlu'nun məsələsinə qayıtmaq istəyirəm. Heç şeydən insanın son 5-6 ildə həyatı ilə zindanlarda keçib, bu yol verilməzdir, ağır övlad etkisi də oldu. Bir də bu məsələ, yəqin ki, bununla bağlı hakimiyyət bir daha bu məsələlərə, yəni mən siyasi iradənin olduğunun qənaətindəyəm bu məsələdə. Çünki ortada cinayət faktı yox, bununla bağlı bir başqa hüquqşünasında fikrini bu yaxınlarda, yəni dünən izlədim ki, orada hətta sübut olunması üçün bir zaman yox idi. Onun orada cinayət faktının sübut olunması belə mümkün deyildi gerçəkdən. Yəni, özü də 221 üçüncü maddə ağırlaşdırıcı haldı. Haradan bu müəyyən olundu, orada fakt, hansı sübutlar var idi? Yəni, istintak bunu siz demişkən, harada müəyyən etdi və özü də sonra aradan çıxıb. Sizcə bu proses hara doğru gedə bilər? Mən bunu istəyirəm, yəni konkret olaraq Tofiq bəyin cinayət işi hansı səmtə gedə bilər? Bu 2 ay ərzində bəlkə Tofiq bəyi bu prosesdən izolyasiya eləyib, yenidən onun azad olunması məsələsi ortaya gələ bilər. Bəlkə də prezident buna bir siyasi iradə göstərib, qeyd edə bilər ki, azad edirik siyasi məhbus. Məsələn, bu fərziyyələrdən təbii ki, biridir. Siz necə düşünürsünüz? Mümkündür mü? Çox təəssüf ki, şəxsən mən fikirləşirəm ki, bugün hər hansı bir pozitiv proqnozlar həyata keçirilməsi üçün əsaslar yoxdur. Çünki bayaq qeyd elədiyim kimi, bilavasitə dövlət başçısının dilindən müxalifətin ünvanına təhqiramiz ifadələr yenidən səsləndi. Baş nazirin müavini Əli Əhmədov belə ifadələri prezidentdən sonra dilə gətirdi və Tofiq Yaqubliyə qarşı törədilən, özdə heç bir əsas olmadan bu cinayətçinin qaldırılması, mən fikirləşirəm ki, artıq yeni bir repressiya dalğasının, siyasi təqiblər dalğasının əsasını qoyur. Repressiya mümkündür mü sizcə? Bu hakimiyyətin mahiyyətini bilənlər çox gözəl bilir ki, bu hakimiyyət üçün şəraitin, vəziyyətin siyasi təqiblər həyata keçirilməsi üçün heç bir əhəmiyyət yoxdur, əhəmiyyət kəsb eləmir. Ona görə də hətta bundan sui istifadə edib öz siyasi opponentlərinə qarşı hakimiyyət repressiyaları dalğasını genişləndirəcəkdir. Mən belə fikirləşirəm. O ki, qaldı, yalnız arzu eləyə bilərik, ümid eləyə bilərik ki, Avropa İnsan Hüquqları Təşkilatlarının, Avropa dəyərlərinin yüksək qiymət verən təşkilatların tələbi ilə ola bilsin ki, hakimiyyət geri çəkilir, addımlar atar və Tofiq Yaqubunu biz tezliklə azadlıqda görərik. Yəni, bundan ötürü media olaraq hər kəsin də çiyinə düşən yük təbii ki, Tofiq bəyin məsələsinin ictimailəşdirilməsidir. Mən belə başa düşürəm. Bəli, çox sağ olsunlar ki, bir neçə qruplar Tofiq bəyin hüquqlarının müdafiəsi üçün təşkilatlar yaradıblar, yəni müdafiə təşkilatları yaradıblar. O cümlədən də bizim özümüzdə hüquqşünaslar qrupu olaraq Tofiq bəyin hüquqlarının müdafiəsi üçün komitə yaratmışıq. Sonra ziyalılar da belə bir qrup yaradıblar və ola bilsin ki, hələ bizə məlum olmayan digər şəxslər də Tofiq bəyinin azadlığa buraxılmasını tələb edən qruplar yaradıblar. Ondan başqa, sosial şəbəkələrdə də geniş şəkildə insanlar fərdi qaydada Tofiq bəyinin müdafiəsinə qalxıblar. İnşallah biz də elə bu diləklə hürmətli Namizəd bəy ilə olan bugünkü görüşümüzdəki söhbətimizi sona çatdırırıq. Namizəd bəy, çox təşəkkür edirik. Tofiq bəyin və bütün siyasi məhbusların gerçəkdən Azərbaycanın demokratik azad, rifah içində görmək istəyən bütün siyasi məhbuslarımızın tezliklə azad olması diləyi ilə bugünkü ilişimizi sona çatdırırıq. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.